Mən istəyirəm. Həqiqət xala bu studiyaya necə gəldi? Bura yolu necə düşdü? Bizdən istədikləri nə oldu? Gedişat necə getdi? Biz dinən niyə onu yola saldıq? Üzü Malik tərəfə. Amma niyə bu yolumuz yarım qaldı? Bunların hamısını sizə bir-bir danışaq qısa xatırlatmadan sonra. 74 yaşlı ana imdad deyərək bizə müraciət edir. Bu ananın deyirəm, qoy getsinlər məni məhkəməyə versinlər. Kimsəsi yoxdur. Nə qız mən axtarmış, nə oğul mən axtarmış. Məni göndər qocalar evlə. Çox pis vəziyyətdir. Sənin 4 evladın var. Adama nə deyərlər? Yox, yox, yox. Necə ki, telefonun arxasında qəhrəman olmaq çox asandır. Mama, sən yalan danışma, şar danışma. Əsli, yalan danışıram, qoy mən danışma. Allah eləyərdi bu həyatda, elə bir şey olardı ki, insanın bir yerinə quraşdırardı, kimin yalan, kimin düz danışdıq ortaya çıxardı. Belə bir şey var. Və mən sizi o aparata oturmağa dəvət edəcəm. Oğlanlarım da qırılsın, qızım da gezin evinin altına yaşasın. Bütün dava bunun üstündə. Gəldiyi ilk gündən onu deyir, Adilə, evini ver geri ananın. Ananız deyir ki, 5000 versin, məsələ bitsin. Ana, istəyərsən ondan qalmağa razına. Durumun axına kimdə saxlayar? Ana özünün nənəmin qocalığı üçün saxladığı əsasını göndərib Həqiqət xanıma can sağlığı ilə uzun illər. İnanıram ki, nənəmin də ruhu şad olar. Ananızın qocalar evində qalmasını istəyirsinizmi? Yox. Adilə xanım cavab vermişdi. Yox. Amma? Detektor dedi ki, hə. Anam qocalar evində yanıb olmaq istəmirəm. Bax, bunu da qaldırmaq. Ay, ağ bir çək. O cür oğlu tək qoyub, gəlib burada qaçıb, özünə rahatlıq axtar, ananın yaşım olar. Şübiyan! Siz mənə cavab verəksiniz. Mən getməyəcəm. Çox sağ ol. Lale, sən mən işimlə də çıxmışam. Axı kimi mübarizə aparacaq, anama parmaqsın, mənim anama da qorxu gəliblər. Niyə ölümlə hədələsinlər? Sənin anan ölkə əhəmiyyətli insan deyil, bir anadır. Heç o məndəki o qadınlığımla 3% qeyrətin biriniz dolu idi. Ananıza sahib çıxaydınız. Məndən qorxur. Ay, gidim, əl-təkdana məndən. Bilirsən ki, məndən 5000 pul istəyir Araz. Onu dedə, mənə dediyim. Bütün dava 5000-in üstündədir. Ana, daha qurban ol. Sən niyə belə edin? Saat 9-da sizdəyim, arvadı gətirib gəlir. Daha qurban olun, gəl mənim yanıma, gəlib sən də. Baş üstə, gəlim də, gəlim. Bravo! Mən özüm maşın təşkil edəcəm. Adilə, sənlə ananı düz Gəncəyə aparana qədər Malikin evinə, yaxşımı? Bütün bunları sabah edəcəyik. Dedik də, etdik də. Dünən bundan yola saldıq. Yenə deyirəm, Həqiqət xanımın bura gəldiyi gündən ilk olaraq tərəfini vermədiyi, üstünə gül qondurmadığı 5 evlat içində bir tək Malik idi. Malik bunu belə edər, Malik bunu belə edər. Mən nisbətən sakit təbiətli, nisbətən tamaşaçısına hörmət qoyan və maksimum çalışan ki, ağzından güldən ağır söz çıxmasın olan Lalə, bugün bir az bu təmkinləri pozacam. Niyəsini də demək istəyirəm, çünki aldığım xəbər məni çox sarsıdır. Bizlə danışan, anamı göndərin, anam gəlsin deyən Malik, dünən ana burdan çıxır, göndəririk Gəncəyə, qızı aparır, yolda zəng edir və deyir ki, onu bura gətirməyin. Mənə lazım deyil. Oyun oynayırdım. Demək ki, oyun oynayırdım. Və gəlin, səbəbə baxın. Qızımı nişanlayıram. Mənə lazım deyil, gələr problemlər və s. Apar Adilə, o anan o da sən.
Abi. Əslində burada Roza, səndə də günah var əzizim. Roza Zərgərli. Dediyin günü gərək götürüb aparaydın özün. Çünki o anasına görə yox, bəlkə də sən demişdin deyə razılaşmış. Eşidəndə də ki, bacısı ilə gəlir, yox dedi. İndi üzümü Adiliyə tutacağım. Adilə. Mən burada deyəndə ki, nisbətən arazı yaxşıdır. Yenə o 200 manatlıq təqaüd kartına görə araza sağ ol demək lazımdır ki, anavıza pis yaxşı baxıb, mənə biraz tərs-tərs baxdın. Mən dediyim sözün üstündəyəm. Yenə arası sağ olsun. Pis yaxşı anana baxmışdı. Adilə, sən gətirdin araza burada qadın geyimi. Hədiyə. Bu araz üçün əslində təhqir idi. Amma məncə sən o xalatı öz doğmalarına verməliydin. Araza deyil. Hansı? Yenə deyirəm, bugün o sükutu pozmaq istəyirəm biraz. Mən əslində həyatı boyu kimsəyə təhqir demərəm. Amma üç oğlu olan ana bu cür burada sürünürdüsə və biz neçə gün ona baxıb, mən qoyacaqdım qocalar evinə, sadəcə istədim ki, evladına geçsin. Malik, malik, malik deyə dəli divani olmuşdu. Hansı qardaşının boyuna biçilər bilmirəm, apar onlara ver o paltarı. Arazı deyil. Digər tərəfdən, bir də demək istəyirəm ki, Adilə, sən bura gələndə mən sənə çox dedim. Sonra yadımdadır, Sona xanım israr etdi, üzünün maskasını çıxar deyə. Sənin etdiyin doğrulardan biri idi o maskanı çıxarmaq. Çünki dünən bunu deyəndən sonra Adilə yarı yolda düşünür ki, nə edəcək? Təbii ki, anasını atmayacaq. Çünki yenə də qız evladı. Evladın mən neçə gündür deyirəm ki, yaxşısı pisi yox, yaxşısı olsun. Allahdan yaxşı evlad, qızı oğlanı deyil. Qız oğlan fərq etməz, yaxşı evlad. Amma bu ailədə bir yaxşı evlad var, o da qız evlad. Adilə çünki yenə yolda anasının əlindən tutur, deyir, ana, sənə kimsə baxmayacaq, gəl gedə özüm baxım. Neçə vaxtı deyirəm ki, ana, qızından müğayət ol. Bəli, götürür də, aparır da və demək istəyirəm ki, Adilə, yaxşı ki, o maskanı çıxartdın. Maskada biz sənin üzünü ağ görürdük, içini görmürdük. Amma mən sənə indi sonda demək istəyirəm ki, bu həyat hekayəsi içindən üzü ağ çıxan bir dənə sən oldun, Adilə. Qardaşlarının hamısının üzü qaradır, qara. Çox qısaca bir müdaxilə eləyim. Allah cəmi ölənlərə rəhmət eləsin. Mənim anamın bir sözü var. Allah rəhmət etsin. Deyərdi ki, xeyrin görmədiyim oğlum vayın oturum. Bax, bəli. Mən buradan üzümü tuturam. Bax, Həqiqət xalanın oğluna ki, gəl ana, gəl yanıma. Bax, özü də həmən oğlanın adı nə idi? Malik. Malik, əzizim, sənətkaram. 2-3 gündür Gəncədə gəlmişəm, bir həftə idi oradayım. Mənim Gəncədən elə oğlanlar tanıyıram ki, mən sənin o Gəncəli adına əgər bu deyilənlər bu cürdürsə, heç yaraşdırmadım sənə. Bizdə heç nə əyri deyil, hər şey vurguladığımız kimidir, Rəhman Məlim. Heç yaraşdırmadım sənə. Amma hər yerində pisi var, mən özüm də Gəncəli balasıyam. Nə olsun? Yox, bu mövzunun Gəncəyə, Ağdama, Füzuliyə dəxli yoxdur. Amma mövzu buradan gəlir. Hər yerində pisi var, yaxşısı var. İnsan çiğ süd əmir deyirlər, amma halal süd əmir. Halal süd əmənlər var. Bu dörd süd əmən içində bir tək o süd Adiliyə halaldır. Çox ayıb olsun.